Allez, ça va. Ne görmedim ben bunu. Çok tadı. Ben de seni Köyü bu bir hangi geldi? Çok çözen yerde bir gün gördüm. Tarihi bir görüştü. Ne diyor? Gidayı kumun aldı, gidayı tarihi yetti. Çok güzel bu kalbiydi. Ve inşallah değerli olacak. Tamam, kumun çok büyük iş görüyorum. İnsanlı şekilde demeli ki, bu bölgenin ahalisi için kalıcı bir iş olacaktır. Həm içməli su baxımının, həm kənd təsərrüfatı sahəsində, yəni bu bəndin suyundan istifadə edilir. O cümlədən bütün insan üçün burada iş yerləri yaranacaq. Və mühəndisi insan. Və bu bəndi, yəni bu su bəndini inşa edən mühəndislər, yəni dünya səviyyəsində tanınmış mühəndislərdir. Rəhbər dünya. Çünki İran dünyada ilk su bəndi tikmək sahəsində ilk dövlüyə daxil ölkələrdən biridir. Və bərdəz... Aras su bəndindən sonra, yəni Aras su bəndinin inşasından 50 il sonra bu bəndin ikincisi bizim ölkələrimiz arasında əlaqələri daha da inşa edəcək. Bizim aramızda yəni çox gözəl işlərdən biridir bu su bəndi və arzumuzla budur ki, gələcəkdə də bu işlərdən çox olsun. Hər bir halda bu çox mübarək bir Mən sizinlə tamamilə razıyam. Bu bəndin inşası bir tərəfdən çox yüksək peşəkarlıqla həyata keçirilib. Eyni zamanda Arazın iki sahilini birləşdirən gözəl bir rəmzi bir layihədir. Qeyd etdiyiniz kimi su varma üçün, içməli su ilə təchizat üçün, eyni zamanda elektrik enerjisinin istehsalı üçün gələcəkdə ediləcək elektrik stansiyalarının fəaliyyətinin nəticəsində də çox böyük faydalar olacaq. Və bu bölgələrə qayıdacaq insanlar üçün böyük bir üstünlük verəcək. İran tərəfində mən gözəl binaları görürəm, yaşayış məntəqələrini görürəm. İnşallah yaxın gələcəkdə Arazın bu tayında da buna oxşar mənzərə olacaq. Biz Azərbaycanın uğurunu, Azərbaycanın nailiyyətini, öz nailiyyətimizi bilirik. Bizim Azərbaycanla münasibətlərimiz, bağlılığımız təkcə qonşuluq bağlılığı deyil. Bizim aramızda eyni qəlibdən qəlib bağlılığı ilə tarixi bir bağlılığı var və kök bağlılığı var. Və in ləzən hətmən... Bu, yəni bu tarixi bir hadisə, yəni iki ölkə, iki xalq arasında olan tarixi bir hadisənin kökü olacaq, kökü var və bu tarixdə də həkk olacaq. Tarix var. Biz daha qədimdən gələn o əcdadlarımızın arzularını indi həyata keçiririk. Əminəm ki, bundan sonra da iki qardaş xalq bir-biri ilə sıx təmasda yaşayacaq, quracaq, belə gözəl xərqələr yaradacaq. Cənab Hüzum, mən bura gəlməliyəm, bu bəndə gəlməmişdən qabaq, Kəlalə Ağbənd yoluna yəngör baxdım. İşlər çox gözəl şəkildə həyata keçirilir. Bizim yəni, Azərbaycan və İran arasında olan əməkdaşlıqlar bu su bəndi və eyni zamanda da o körpü və yoldur. Ağbənd istiqamətində inşa edilən körpü növbəti həm nəqliyyat bağlantısıdır, eyni zamanda növbəti dostluq rəmzidir. Biz faktiki olaraq Şimal-Canub nəqliyyat dəhlizinin bir istiqamətini də Ağbənd istiqamətindən salırıq. Və mənə də bu yaxınlarda video, foto sənədlər göstərilmişdi. Gördüm ki, həqiqətən çox böyük, qısa müddət ərzində işlər gördüm. Bəli, mən rəftəm deyirəm. Mən gedib hazırda yəni körpünün inşa olduğu əraziyə baxış keçirdim və orada gördüm ki, körpünlə bağlı bir çox işlər gördüm. Eyni zamanda körpünün ərazisində də torpaq sahələrinin ayrılması istiqamətində böyük uğurlar gördüm və hal-hazırda da 6 istiqamətdə işlər həyata keçirilir. Dostlarımızın yəni planları belədir ki, onlar belə proqnozlaşdırırlar ki, 36 aya bu layihəni başa vursunlar. Ancaq mən belə baxıram ki, işlər o cür sürətlə davam edir ki, yəni bu tez bir zamanda yekunlaşacaq. Gələn ilin sonuna qədər mən vəzifə qoymuşam ki, bitməlidir. Və orada da bir gözəl sizinlə bərabər mərasim keçirilərik. Və ondan sonra da dəmir yolu körpüsü də yəqin ki, razılaşdırılacaq. İnşallah. Xob, ləhzəyə biz yadma. Yadda qalan bir an oldu və inşallah hər iki